Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 9-u olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Füzuli şəhərinə keçmiş məcburi köçkünlərin qayıdışı davam edir. Bugün növbəti 19-cu köç kərvanı paytaxtın Qaradağ rayonunda yerləşən Qobu Park 3 yaşayış kompleksinə yola salınıb. Bu mərhələdə 30 ailənin təhlükəsiz şəraitdə yurtlarına qayıtmasına imkan yaradılıb. Və xatırladaq ki, indiyədək Füzuli şəhərinə 1750 nəfərin daimi məskunlaşması təmin edilib. Mən 32 yaşımda Füzuli rayonundan çıxmışam, indi 62 yaşımda Füzuli rayonuna qayıdıram. Çox şadam ki, mən öz vətənimə, öz torpağıma qayıdıram. Mən qaçaqaç dövründə öz övladlarımı gətirmişəm, amma istəyirəm ki, orada nəvələrimə xoş günlər, təhsil vermək, işə qoymaq, toy eləmək. Orada çox yaxşı günlər görmüşəm, yaxşı yaşamışam. Eyzən oranı təsəvvür eləmişəm, yuxuda da oranı görmüşəm. Həmişə anam. Anam danışanda ağlayır. Füzuliyə getmək istəyirəm ki, bilmək istəyirəm. Anam niyə ağlayır? Paytaxtda 65 bina söküləcək. İlkin mərhələdə söküləcək binalar Binəqədi, Xətai, Nizami, Nəsimi, Sabunçu və Səbail rayonlarında yerləşir. Nazirlər Kabineti bununla bağlı işçi qrupu yaradıb. Söküləcək binaların bir çoxu qəzalı vəziyyətdədir. Artıq həmin binalarla bağlı sənədlər Dövlət Şəhərsalma və Arxitektura Komitəsinə göndərilib. Hazırda komitə digər yerli qurumlarla birgə inventarlaşdırma işləri aparır. Söküləcək binalarda mənzillərin sayı, onların sahəsi və nə qədər sakinin yaşaması ilə bağlı dəqiqləşdirmə işləri görür. Bu binaların sakinlərinin əksəriyyəti maliyyə vəsaiti ödənilməklə köçürüləcəklər. Davam edirik. Türkiyə Böyük Millət Məclisi İsveçin NATO-ya üzvlüyünü təsdiqləyib. Məclisin gündəliyinə daxil edilən məsələnin təsdiqi üçün deputatların səs çoxluğu kifayət edib. Belə ki, 346 millət vəkilindən 287-si İsveçin üzvlüyü barədə qərarın lehinə səs verib. Parlamentin gündəliyinə daxil edilən məsələ Prezident Rəcəb Tayyib Ərdoğanın fərmanından sonra qüvvəyə minəcək. Qeyd edək ki, İsveçin NATO-ya üzvlüyü ilə bağlı protokol ilk dəfə 2023-cü ilin noyabrın 16-sında Xarici Əlaqələr Komissiyasının gündəliyinə çıxarılıb. Uyğun bulunduğuna dair kanun təklifi açıq oylama sonucu. Oy sayısı 346, kabul 287, red 55, çekimser 4. Bu arada İsveçin baş naziri Ulf Kristersson Türkiyə parlamentinin krallığın Şimali Atlantika Alyansına üzv olmaq üçün müraciətini bəyənməsini alqışlayıb və bu barədə o X sosial şəbəkəsində bildirib. Qırmızı Dəniz, Yəmən, İraq, Suriya, İran və Pakistanda baş verənlər son dərəcə narahat edicidir. Bu barədə Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının Fələstinlə bağlı iclasında çıxışı zamanı bildirib. O qeyd edib ki, İsrailin Qəzzada apardığı müharibə bölgəyə sülh gətirə bilməz və biz bu müharibəni dayandırmaq üçün tarixi məsuliyyət daşıyırıq. BMT Təhlükəsizlik Şurası beynəlxalq sülh və təhlükəsizliyi dəfələrlə olduğu kimi müdafiə etməkdə uğursuzluqla üzləşib. Daimi atəşkəs, iki tərəfin də girovlar azad etməsi və qəzaya humanitar yardımın çatdırılmasının davamlı olması sülhə gedən yolun şərtidir deyə Fidan əlavə edib. Nazirin sözlərinə görə, fələstinlilər gələcəklərinə dair qərarları yalnız özləri verməlidirlər. Bu arada Fələstinin radikal Həmas hərəkatı anklavda saxlanılan bütün girovları dərhal azad etsə, İsrailin qəza zolağındakı hərbi əməliyyatı başa çatacaq. Bunu isə İsrailin BMT-dəki daimi nümayəndəsi Gilad Erdan yaxın şərq üzrə Dünya Təşkilatının Təhlükəsizlik Şurasında çıxışı zamanı deyib. Onun sözlərinə görə hazırda Qəzada atəşkəs mümkün deyil, çünki döyüş əməliyyatlarının dayandırılması yalnız Həmas radikallarının xeyrinə atılacaq addımdır. Diplomat görüş iştirakçılarına bildirib ki, eyni vaxtda atəşkəsə çağırmaq və Həmasın Qəza zolağında hakimiyyəti saxlamağa ehtimalına imkan vermək qeyri-realdır. Və sonda Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden'ın Virginia ştatında çıxışı tamaşaçıların qışqırıqlarına görə bir neçə dəfə kəsilib. Belə ki, prezident danışmağa başlayandan dərhal sonra bir neçə nəfər, bir nəfər Fələstinə dəstək şüarı səsləndirərək onun sözünü kəsib. Həmin şəxs dərhal zaldan çıxarılsa da, daha bir nəfər Fələstini dəstəklədiyi üçün eyni sözləri qışqırmağa başlayıb və yenidən prezidentin çıxışını kəsib. Bidenin tərəfdarları isə daha 4 il şüarları ilə fəalların səslərini üstələyiblər.
Belə, hörmətli tamaşaçılar, İTV Xəbər növbəti buraxılışı saat 12:00-da olacaq. Sağ olun.